bitirdi ki, yerli və əcnəbi turistlərin, həmçinin paytaxt sakinlərinin daha maraqlı istirahəti üçün içəri şəhərdə bir çox addımlar atılır. Məsələn, bu məqsədlə açıq səma altında konsert proqramları təşkil olunur və yaxud da ki, yemək festivalları keçirilir. Bu dəfə isə qədim şəhərdə həftə sonları rəsm əsərlərindən və əl işlərindən ibarət olan sərgi təşkil ediləcək. Belə sərgilərin təşkili milli incəsənətimizin və xalq tətbiqi sənətinin təbliğinə hesablanıb. Mütəmadi olaraq yerli və beynəlxalq festivallara, sərgilərə ev sahibliyi edən İçəri şəhərdə bu dəfə əl işlərinin sərgisi keçirilir. Sərgi İçəri şəhərin Dördbucaqlı Qala adlanan kiçik qala hissəsində təşkil olunub. Sərgi Art Weekends in İçəri şəhər adlanır. Adından da göründüyü kimi rəsm əsərlərindən və əl işlərindən ibarət olan bu sərgi həftə sonları üçün nəzərdə tutulub. Yəni, hər həftənin şənbə və bazar günləri səhər saat 10-dan axşam saatlarına qədər davam edəcək. Açıq səma altında təşkil olunan sərgi ilə yanaşı, ziyarətçilər həm də qalereyada fırça ustalarının sənət əsərləri ilə də tanış ola bilərlər. Art Weekend layihəsi dekorativ tətbiqi sənət və xalq sənəti ilə məşğul olan insanları dəstəkləmək məqsədi ilə keçirilir və həmçinin bizdə Art Weekend layihəsində gənc rəssamların işləri nümayiş olunur. Gənc rəssamlar həm yerli, həm xarici rəssamlardır və bizim qalereyada rəssamların işləri nümayiş olunur və ikinci mərtəbədə rəssamlar üçün xüsusi məktəb ayrılıb. Müxtəlif mövzulu rəsimlərin yer aldığı sərgi paytaxt sakinləri və şəhərimizin qonağı olan turistlər üçün nəzərdə tutulur. Layihə çərçivəsində açılan sərgilər insanların asudə vaxtlarının səmərəli keçirilməsi məqsədi daşıyır. Burada əl işlərini sərgiləyənlərsə həm də öz əsərlərinin satışı ilə məşğuldular. Əvvəldən mən bunlarla başlamışam. Belə karandaş qablardır. Deməli, şeydir, rakuşkalardan düzəldirdim əvvəllər. Belə mücrülər eləyirdim, karandaş qabı eləyirdim. Nar, təbii narlardır. Bunları qurduram, laklayıram, kroskalayıram. Sonra maqnitlərdir. Çay daşından maqnit eləyirəm. Əcnəbilər bijuteriyə maraq göstərir çoxsa. Belə indi belə şeyləri azalır. Alıcılıq qüvvəsi yeri turist arasında müqayisə etsək 50-50-yədir. Hal-hazırda indiki dövrdə xırda suvenirlər, böyük həcmli suvenirlər son vaxtlar ləsəndən alınmır. Belə təbliğat lazımdır. Yəni, belə götürəndə 2 il bundan qabaq bu boyda Azərbaycanın sənətkar da yox idi. İl və il sənətkarının sayı da artır. Onu da deyək ki, belə sərgilərin təşkili həm də milli incəsənətimizin və xalq tətbiqi sənətinin təbliğinə hesablanıb.